Qaraçuxur qəsəbəsində manyak peyda olub. Valideynlər iddia edir ki, manyak 104 nömrəli tam orta məktəbin ətrafında uşaqların əsasən məktəbə giriş-çıxış saatlarında onları narahat edir. Manyakın əsas hədəflərindən biri azyaşlı qız uşaqlarıdır. Yaranan vəziyyətdən həm şagirdlər, həm də ki, valideynlər narahatdırlar. Biz sözün açıq uşaqlarımıza görə çox narahatıq. Çünki o şəxs yəni ki, manyakdır da, psixik pozğunluğu var, nədir bilmirəm, nə bilim pula ehtiyacım var, nəsə belə bir şeylərlə necə olubsa girib məktəbin içinə. Birdən kişi çıxdı məktəbdən, kurtkası önündə, kurtka sürüşdü, yəni gördüyümüzü gördük. Nə gündə anından gəlmək, yəni üzr istəyirəm sizdən. Bax belə bir vəziyyətdə. Sonra xanım qışqırdı, axrananı, sonra bax belə bir vəziyyət. Yəni o şokdan hələ çıxa bilməmişik. Uşaqlara yaxınlaşırdı və qeyri-pis hərəkətlər edirdi da. Yəni. Mən də qorxuram, nə bilim qız uşağıdır, nəsə olar. Ona görə gəlirəm, aparıram, yəni nəsə olmasın da, yəni ki. Əlbəttə ki, narahatam. Hər bir valideyn narahatdır, hər bir insan narahatdır. Yəni bir insani vicdanı olan hər bir kəs narahatdır. Nəinki uşağı bu məktəbə gəlir ya gəlmir, onun heç bir dəxli yoxdur.